Əziz dostlar, əziz izləyicilərimiz, hər birinizi salamlayırıq. Yanımızdakı milli qəhrəmanımız Rövşən bəyin dəyərli atasıdır. Bugün 28 il ötür onun il dönümündən. Gəlmişik bugün atamızın yanındayıq. Bu videonu çəkməkdə məqsədim Lerikdən, Lənkərandan şəhid atamız var, Etibar bəy. Şəhid 18 yaşlı şəhid Gündüzün atasıdır. Sizə baş sağlığı verir. Necə telefon əlaqəsi saxladıq. Teşekkür ederim. Ben de başa girip şehit alana karşında Allah sizin de şehidinizi rahmet eylesin. Şehitlerle gurur duyulmalıdır. Şehitlerle hem şefkat etmelidir. Çok sağ olun ki bugün beni yad etmişsiniz. Borcumuzdur. Ve Rövşan'ı, siz bir gün Rövşan'ı yad edemediniz. Rövşan'ın toyuna geldiniz. Bugün Rövşan kayıttı, galibiyle kayıttı. Benim de bir gündə doğulan qəhrəmanımız. Nuruzlu şəhidimizin atası ilə biz gurur duyuruq. Ona çox sağ ol deyirik ki, o Rövşən kimi vətənpərvər bir oğul büyüdü bizlər üçün. Gözünü belə qırxmadan 15 yaşındayken, əgər o könüllü olaraq Zəngilan şəhərinə könüllülər qrupuna qoşulmaq üçün getmiş və sonra yaşı düşmədiyi üçün onu valideynlərinə geri döndərmiş. 17 yaşında isə Rövşəni heç bir qüvvə yerində durdura bilmədi. O könüllü olaraq ordu sıralarına qatıldı bizim azadlığımız uğrunda. Bizlər üçün vətənimizin azadlığı uğrunda öz şirin qanından keçdi. Ata, sizin qarşınızda dərin ehtiramla baş əyirik. Var olun. Şəhid analarının, şəhid atalarının əllərindən öpürük. Yaxınlarının qarşısında, ruhları qarşısında dərin ehtiramla baş əyirik. Sizlər bizlərə şəhidlərimizin qoyub getdiyi əmanətlərsiz. Biz bu əmanətlərə sahib